Bu dünya beledir yaşayan kişi. Varından, dövlətdən malı gərəkdir. Biraz yan baxasan, dərd etməyəsən, keyfini çəkməyə halı gərəkdir. Tutasan sevginin hər tərəfindən, çəkəsən qəlbinə nər tərəfindən, baxtına açılan zər tərəfindən sevgili yarının halı gərəkdir. Mir Səədi, sev yaşa, məhəbbət haqdır. Ərşədək məşəldir, nurlu çıraqdır. İnsan özü sühub, varaq varaqdır. Doğulandan pür kəmalı gərəkdir.